Azərbaycan gəncliyinin hər tərəfli inkişafı dövlətin əsas prioritetlərindəndir. Bu inkişaf istiqamətinin təhsildə stimullaşdırılması nədən ibarətdir? Müzakirə edəcəyik təbii ki qonaqlarımızla. Xoş gördük siz hörmətli tamaşaçılar. Qonaqlarımız Milli Məclisin deputatı Aydın Mirzəzadə. Bakı Dövlət Universitetinin Tələbə Həmkarlar İttifaqı Komitəsinin sədri Nihat Allahyarlı. Prezident yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar Agentliyinin İnsan Resursları və Təlim Şöbəsinin müdür müavini Cahangir Acıyev və Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin sədri Seymur Olucu. Xoş gəlmişsiniz və eyni zamanda bizim auditoriyada Yeni Azərbaycan Partiyasının təsis etdiyi təqaüdü alan tələbələr də iştirak edirlər. Onları da söhbətimizə aktiv qoşulmağa səsləyirəm. Xoş gəlmişsiniz. Aydın müəllim, ilk olaraq sizdən başlayaq və məsələyə bir qədər geniş yanaşsaq. Ümumilikdə Azərbaycanda gənclər siyasətinin müxtəlif istiqamətləri var və burada stimullaşdırıcı tədbirlər müstəsna əhəmiyyət kəsb edir və bir qədər də konkretləşdirsə, Yeni Azərbaycan Partiyası bir neçə ildir ki, sosial sahədə belə deyək, tələbələri köməkliyini daha da artırmaq üçün stimullaşdırıcı bir tədbir görür. Bu barədə bir məlumat verərdik. Bu təqaüdün təsis edilməsinin mahiyyəti nədən ibarətdir və necə, proses necə gedir? Yeni Azərbaycan Partiyası yarandığı gündən gənclərlə işə çox böyük əhəmiyyət verir. Çünki gənclər bugünümüzdür, sabahımızdır, dəyərlərimizin daşıyıcılarıdır. Sabah Azərbaycanın daha güclü olmasında fəal iştirak edən çox böyük bir sosial qüvvədir. Yeni Azərbaycan Partiyası yarandığı gündən onun tərkibində Gənclər Birliyi fəaliyyət göstərir. Bugün 750 minin üzvümüzdən təqribən 300 mindən çoxu gənclərdir. Və bu baxımdan gənclərlə iş həmişə partiyamızın siyasətində, gündəli fəaliyyətində ses istiqamətdir. 2007-ci ildə Yeni Azərbaycan Partiyası Təhsil Nazirliyi və Gənclər İdman Nazirliyi ilə birlikdə Ulu Öndər Heydər Əliyev Gənclər Şagirdlərin Gözü ilə adlı bir müsabiqə İnşa yazısı müsabiqəsi keçirməyə başladı və orada qaliblər pul mükafatı və müxtəlif qiymətli hədiyələrlə o cümlədən Yeni Azərbaycan Partiyası o iki nazirliyin fəxri fərmanlarını tərtib edirdilər. Və həmin dövrdə belə bir ideya yarandı ki, Respublika inşa yazısında birinci, ikinci, üçüncü yeri tutan şagirdlər əgər ali məktəblərə qəbul olunarlarsa, onlara dövlət təqaüdündən əlavə hər ay 50 manat yapım büdcəsindən təqaüd verilsin. 13 il ərzində 170 nəfər bu təqaüdlə əhatə olunub. Hal-hazırda isə onların bir qismi artıq ali məktəbi bitirib, hal-hazırda isə 76 nəfər bu təqaüd alır. Bəzən isə belə hallar olub ki, bizim inşa yazı müsabiqəmizdə qalib gələnlər belə bir hüquqa malik olduqlarına xəbər olmayıblar. Yeni Azərbaycan Partiyası sonra onları tapıb, hətta ikinci, üçüncü kursda belə oxuyanlar olub, onları tapıb və həmin dövrdən başlayaraq onlara təqaüd verməyə başlayıb. Bu həm də bu prosesin şəffaflığına dəlalət edir və bu sualı verməyə bilmər. Ümumiyyətlə, bunun təqaüdün çatdırılma mexanizmi necədir və aylıqdır, yoxsa illik ödənilir, yoxsa necədir? Onlar hər ay Yeni Azərbaycan Partiyası xətti ilə ayın birində o 50 manat təqaüdə alırlar. Və məqsədimiz onları yaxşı oxumağa zövq etmək, onları yaxşı vətəndaş olmağa hazırlaşdırmaq, onları Azərbaycan tarixini daha yaxşı öyrənmək, öz sahəsində yaxşı mütəxəssis olmaq. Sabah Azərbaycanın yükünü öz çiyinlərində daşıyanda Azərbaycan üçün çox effektli və Azərbaycanı möhkəm, qüdrətli edəcək addımlar atmağa hazırlaşdırmaqdır. Şübhəsiz ki, hesab edirik ki, 50 manat verdiyimiz təqaüd eyni zamanda onların ailə büdcəsi üçün kifayət qədər ciddi bir dəstəkdir. Gələcəkdə bu siyahının daha da artması tamamilə gözlənilir. Biz söhbətimizdə əvvəlində qeyd eləmişdik, onların bir qismi hazırda auditoriyada iştirak eləyir. Təbii ki, onlara da söz verəcək və onların da bu stimullaşdırıcı tədbirdən necə dividendlər əldə edildiyini, necə bundan səmərəli istifadə etdiklərini, fikirlərini alacaq. Seymur müəllim, sizinlə fikirləri davam etdirmək istəyərdik. Ümumiyyətlə, bu kimi tədbirlərin keçirilməsi, Aydın müəllim artıq qeyd elədi, bu həm də təhsildə bir stimullaşdırma tədbiridir. Təhsildə və gəncliyin özünə göstərdiyi təsir nə qədərdir sizcə? Təbiidir ki, Azərbaycanın iqtisadi inkişafı artdıqca, cənab prezidentin şəxsi təşəbbüsü ilə sosial sahəyə
humanitar sahə daha çox diqqət ayrılmaqdadır və bunun da ən mühüm tərkib hissəsi məhz təhsil sahəsidir ki, bilirsiniz ki, həm təhsil ümumi keyfiyyətinin artırılmasına, maddi-texniki bazasının artırılması ilə yanaşı, orada təhsil alan istər ali təhsil müəssisələri olsun, istər orta təhsil müəssisələri, orta ixtisas təhsil müəssisələri, peşə təhsil müəssisələri olsun, burada təhsil alan bütün deməli həmin o qrupdan olan abituriyentlərin, həmin tələbələrə hər il vaxt keçdikcə təqaüdlərində artımlar müşahidə olunmaqdadır. Son olaraq da bilirsiniz ki, 2019-cu ildə cənab prezidentin fərmanı ilə adlı təqaüdlərin artırılması, 170 manata çatdırılması, demək doktorantura pilləsində təhsil alanların, ondan sonra Elmlər Akademiyası magistratura pilləsində, ali təhsil müəssisələrinin magistratura, bakalavriyat pilləsində təhsil alan hər bir demək, tələbənin təqaüdündə artım müşahidə olundu. Bu da onların sosial vəziyyətinin yaxşılaşdırılmasına, tələbələrin daha çox təhsilə, daha çox elmə yiyələnməsi üçün, yəni sosial məsələlərdən azad olaraq bu sahədə inkişafı üçün, bu sahəyə daha çox diqqət ayrılması üçün çox mühüm göstəricilərdən biri olmuşdur. Təbii ki, bunu bütün bizim tələbələrimiz, dediyimiz kimi, orta ixtisas, peşə təhsil, bakalavriyyatda oxuyan təhsil, magistraturada, doktoranturada təhsil alan tələbələr üçün, həmin o insanlar üçün çox böyük bir həm stimul oldu, həm də böyük bir dəstək oldu. Çünki dövlətimizin gücü artdıqca həmin bu siyasət davam etdirir və düşünürük ki, bu cənab prezidentin şəxsi təşəbbüsü ilə olan bir deməli fərmandır və bu fərmanlar getdikcə də daha da davamlı olacaqdır və təhsilimiz bundan da daha inkişaf edəcək. Təşəkkür edirəm. Bir məsələyə də aydınlaşdırmaq istəyirəm. Aydın müəllim, siz də cavab verə bilərsiniz. Məhz Yeni Azərbaycan Partiyasının öz siyasi xəttinin nöqteyi nəzərindən. Artıq aydın oldu. Bu, əlbəttə ki, istənilən məbləğdə bir əlavə vəsait istənilən tələbənin büdcəsi üçün kifayət qədər ciddi bir faktordur. İcazə verirsiniz, bir fikir bildirəyim. Yeni Azərbaycan Partiyası həmin gənclərə təqaüd verməklə heç də tələb eləmir ki, onlar yaxın üzv olsunlar. Elə mən bu sualı vermək istəyirdim. Yəni, Yeni Azərbaycan Partiyasının özünün də təbliğatıdır həm də bu. Yəni, bu gənclər arasında sonradan əslində bu bir təbliğat vasitəsidir və hansısa gəncin partiya haqqında əlavə məlumat alaraq bu partiyanın sıralara qoşulması mümkün bir haldır. Mümkün amma sıralarımızda bir həmin təqaüdə almayan 10 minlərlə, 100 minlərlə gənclər var, hansı ki, yapın fəaliyyətində çox ciddi fəal iştirak edirlər. Onlar bizim qızıl fondumuzdur. Yəni, o demək deyil ki, ancaq təqaüd alanlar yapda avantqard rolunu oynayırlar, daim onlar onlar diqqətdədir. Ancaq birincisi, biz onlardan tələb etmirik ki, onlar mütləq partiyamızın üzvü olsunlar. Amma bununla belə biz görürük, onlar partiyanın işinə böyük maraqları var, onlar nedirlik virusini öyrənməyə böyük maraqları var, onlar yaxşı vətəndaş olmağa hazırlaşırlar və biz maraqlanırıq. Məlum olur ki, həmin gənclər demək olar ki, oxuduqları universitetlərdə ən yaxşı təhsil göstəriciləri olan tələbələrdir. Bu bizi sevindirir. Maraqlı faktordur. İhad müəllim. Fərqli üstünlüklər nədən ibarətdir? Aydın müəllimin qeyd etdiyi məqam özünü nə dərəcədə göstərir? Bilirsiniz ki, Tələbə Əmkarlar İttifaqı komitələri universitetlərdə fərqli qruplardan olan gənclərlə iş çalışırlar və təbii ki, Yeni Azərbaycan Partiyasının bu təşəbbüsü böyük təqdirə layiq aldı və biz bütün imkanlarla tələbələrin sosial rifah halını yaxşılaşdırmağa çalışmalıyıq. Bu, həm Yeni Azərbaycan Partiyasının xətti ilə, həmçinin müxtəlif iş adamlarının verdiyi və müxtəlif şirkətlərin verdiyi təqaüdlərlə, həmçinin də Tələbə Əmkarlar İttifaqı komitələrinin verdiyi adlı təqaüdlərlə. Bildiyiniz kimi, biz hər semestr 5 tələbəyə bir dəfəlik olmaq şərti ilə 300 manat dəyərində təqaüd veririk və biz çalışırıq ki, o həm ictimai fəaliyyətdə daha aktiv tələb olsun, həmçinin o təhsil göstəriciləri yüksək nəticələr əldə eləsin təhsil göstəricilərində və həmçinin də çalışırıq ki, sosial durumu bir qədər aşağı olan tələbələrə, bu üç komponenti birləşdirən tələbələrə təqaüdlər verək. Təqaüdlərin artırılması ilə Tələbə Əmkarlar Təşkilatına daxil olan vəsaitlərin də həcmində artım müşahidə olunur. Çünki onların büdcəsi əsasən tələbələrin üzvlü haqlarından formalaşır və düşünürəm ki, bax, cənab prezidentin bu sərəncamı ilə, bu fərmanları ilə getdikcə Tələbə Əmkarlar Təşkilatları daha maddi-texniki bazasını gücləndirir və daha çox sosial layihələrə, maddi yardımlar, tədbirlərin keçirilməsi, tələbə həyatının daha da aktiv olması üçün daha fəal iştirak edirlər. Və görün, bir fərmanla, yəni cənab prezidentin bütün fərmanlarını incələdikcə,
onu daha çox araşdırdıqda görürük ki, hamısı hesablanmış və strateji əhəmiyyət daşıyan fərmanlardır. Elə mən təkcə bir fərman demək istəyirəm ki, bilirsiniz ki, cənab prezidentin fərmanı ilə deməli ödənişsiz təhsil alanların deməli dövlət hesabına təhsil alanların sayının bu il 50% 2000 demək 16000 vaid artırılması, 2019-2020-ci illərdə isə 50% çatdırılması nəzərdə tutulub. Burada əsas məqsəd nədir? Yəni həqiqətən çox fəlsəfi bir fərmandır. Bunu analiz edəndə görürük ki, bəzən ola bilərdi ki, bizim hər hansı bir sosial vəziyyəti aşağı olan bir demək ailədən çıxan bir abituriyent tələbə adı qazanırdı, amma ödənişli əsaslarla qəbul olurdu. Bunun çox böyük potensialı ola bilərdi. Çox gələcəyin akademiki, professoru, siyasətçisi, idarə edicisi, millət vəkili, hökuməti təmsil edən alim, həkim ola bilərdi. Amma bunun bu sosial vəziyyəti aşağı olduğu üçün təhsil haqqını ödəyə bilmirdi və yaxud da gedirdi, qeydiyyatdan keçə bilmirdi. Bunun demək gələcəyi biraz deməli şübhə altında olurdu. Yəni həmin o potensial üzə çıxmırdı. Görün, cənab prezidentimiz Azərbaycanın bu gəncliyin dayanıqlı inkişafı üçün nə kimin, bax, bu fərmanı düşünüb, bu imzaladıqdan sonra düşünün nə qədər on minlərlə gəncimiz, bax, Azərbaycanın ictimai siyasi həyatına inteqrasiya olacaqlar. Dediyimiz kimi gələcəkdə onlar daha Azərbaycanın inkişafı üçün, Azərbaycanın çiçəklənməsi üçün daha böyük xidmətlər göstərəcəklər və bunu da edən məhz dövlətimizdir, dövlətimizin başçısıdır. Təşəkkür edirəm. İstəyirəm artıq auditoriyaya söz verək və təqaüdün alınmasının onlara təsiri və ümumiyyətlə təhsil prosesindəki rolunu qiymətlər. Kim danışmaq istəyir? Buyurun. Bakı Slavyan Universitetinin birinci kurs tələbəsiyəm, Nəsibli Səbinə. İlk əvvəl qeyd eləmək istəyirəm ki, bugün biz gənclər üçün istənilən mövqedə çıxış etmək üçün dövlətimiz çox böyük güzəştlər edir, çox böyük şəraitlər qurmuşdur və yəni gənclər bunu necə deyim, yəni yaşayaraq görürlər. Bunun üçün dövlətimizə təşəkkür edirik hər bir gənc. Təqaüdümüzün isə... Siz hansı müsabiqənin qalibi idi? Ən yaxşı təqdimat 2018-ci ildə Ümumi Lider Heydər Əliyevin 95-ci il dönümü ilə əlaqədar ən yaxşı təqdimatda qalib olmuşam. Bunu xüsusi vurğulamaq istəyirəm ki, mənim təqaüd, yəni təqaüd almağımdan heç xəbərim belə yox idi ki, yəni belə bir hüququm var. Hətta məni universitetdə, yəni öz yap siyasi xətti ilə öz sədrimiz çağırdı qəbuluna. Səbəbini də bilmirdim, nə ilə bağlı çağırıb. O mənə qeyd etdi ki, bəs sən qalib olmuşsan, falan, yəni tarixi qeyd etdi ki, bu ildə. Bildirə bilərəm ki, bu bizim həyatımızın böyük bir hissəsinə böyük bir köməkdir. Yəni bu da dövlətimiz tərəfindəndir. Buna görə də çox sağ ol deyirik. Yəni, hər bir gənc məncə xoşbəxtdir ki, bu təqaüdü alır, bu təqaüdü sahibdir. Bu təqaüdü almasında həm də sizin öz bacarığınız mühüm rol oynayır. Bəli, digər, buyurun. Mən Seyfullahzadə Kənan, Bakı Dövlət Universitetinin Tətbiqi Riyaziyyat və Kibernetika Fakültəsinin birinci kurs tələbəsi. İlk növbədə hamınızı salamlayıram və mən bu yəni ki, bir tələbə siz üçün rayondan məqamı qeyd eləyin. Yəni hansı mən, nominasiya üzrə? Mən ən yaxşı tətbiq müsabiqəsinin Heydər Əliyev 94 və 95-ci il dönümlərində ardıcıl iki dəfə qalib olmuşam. Və yəni ki, bildirmək istəyirəm ki, rayondan gəlib şəhərdə təhsilini davam etdirən bir tələbə üçün bu təqaüdün rolu əvəz olunmazdır. Təbii ki, bu həmin tələbənin zəhmətinin bəhrəsidir ki, onu bu gün görür. Və mən bu yarışmaya qatılanda yəni sadəcə məndə hiss elədim ki, dövlətçilik təfəkkürünün baxışlarının formalaşmasına bu məndə müsbət təsir göstərdi. Və sadəcə bunun qarşılığında heç nə ummurdum mən. Sadəcə Ulu Öndər Heydər Əliyevin dərin siyasi hissini mənimsəməkdə bunu özümə borc bilirdim. Bir Azərbaycan vətəndaşı olaraq borc bilirdim. Və bu təqaüdü mənə yəni ki, bir mənimlə yanaşı digər tələbələri də ayırdığı üçün dövlət başçımız cənab prezidentimiz İlham Əliyevə dərin minnətdarlığımı bildirirəm və bununla yanaşı bu işdə yəni vəs-vəs olan digər şəxslərə də dərin minnətdarlığımı bildirirəm. Təşəkkür edirəm. Təşəkkür edirəm. Gənclərə işdir. Biz yenidən qayıdarıq. Gənclərə söz verərik və söhbətimizin indiki məqamında biz artıq qeyd elədik, Azərbaycanda gənclər siyasətinin çox şaxəli istiqamətləri var və bu istiqamətlərin ən mühümlərini dövlət başçısı bu ilin Gənclər günü ilə bağlı keçirilən tədbirdə səsləndirmişdi və təklif edirəm ki, həmin çıxışdan bir hissəyə nəzər sala, daha sonra söhbətimizi davam etdirəcək. Gənclər üçün əsas istiqamət əlbəttə ki, təhsildir və bütün gənclərə üst tutub
deyirəm ki, təhsilə çox böyük fikir versinlər. Çünki bugünkü dünyada bilik, savad ön plandadır. Bugün dünya o qədər sürətlə inkişaf edir ki, texnologiyalar o qədər sürətlə qabağa gedir ki, bilik, savad olmadan həyatda öz layiqli yerini tapmaq çox çətindir. Gənclər peşəkar olmalıdırlar. İstənilən sahədə gənclər çalışmalılar ki, öz peşəkarlığını artırsınlar. Bizim gənclərimiz milli ruhda tərbiyə almalıdırlar. Vətənpərvərlik ruhunda tərbiyə almalıdırlar. Əsrlər boyu bizim xalqımız başqa dövlətlərin, imperiyaların tərkibində yaşamışdır. Ancaq biz öz milli mənsubiyyətimizi qorumuşuq. Öz adət-ənənələrimizi qorumuşuq. Nəyə görə? Ona görə ki, biz həmişə öz dəyərlərimizə bağlı olmuşuq. Və bugünkü gənclər daim bu məsələyə çox böyük diqqət yetirsinlər. Azərbaycan dəyərləri bizim üçün ən başlıca dəyərlərdir. Bizi bir xalq kimi, millət kimi qoruyan, əsrlər boyu assimilyasiyadan qoruyan məhz bizim dəyərlərimiz olubdur, ana dilimiz olubdur, mədəniyyətimiz, ədəbiyyatımız, incəsənətimiz olubdur. Və mütləq Azərbaycan gəncləri milli ruhda tərbiyə almalıdır ki, gələcəkdə dövlət maraqlarını, xalqımızın milli maraqlarını onlar layiqincə qoruya bilsinlər. Bax, əsas hesab edirəm ki, bu iki amil hər bir gənc üçün çox vacibdir. Bəli. Cavir müəllim, dövlət başçısının çıxışını izlədi və ümumiyyətlə, asan xidmət öz platformasında gənclərin böyük əksəriyyətini toplayıb və artıq hərəkata çevrilib biz deyək, gənclər, asan könüllərin daha doğrusu fəaliyyəti və digər qurumlar üçün də bu bir fəaliyyət növü üçün bir nümunə göstərilir. Asan xidmətin elə nümunəsindən çıxış edərək biz bu gəncliyin keyfiyyət göstəricilərində məhz bu məqamların olduğunu şahidiyikmi, yoxsa necədir vəziyyət? Təbii ki, 2012-ci ildən fəaliyyətə başlayan asan xidmət mərkəzləri, ümumiyyətlə, asan xidmət birisi ki, cənab prezidentin şəxsi təşəbbüsü ilə yaradılmış bir inzibati silahların tərkib bir hissəsidir və biz bu yola başlayanda belə bir qərara gəldik ki, niyə də bu proseslərdə gənclərin iştirakı olmasın. Və bir gün artıq biz tam əmini ilə deyə bilərik ki, biz bu seçimimizdə və yanılmamışıq və bugün bizim könüllərin sayı 20 mindən artıqdır. Çox düzgün vurguladınız. Cənab Prezident artıq 1 fevral 2019-cu ildə olan gənclərlə toplantısında, gənclər günü ilə bağlı, orada gənclərin qarşısında müəyyən məsələlər qoydu əslində və bu da gələcəyə köklənmiş bir tövsiyələr idi ki, gənclər bunu özlərinə əsas bir məqsəd, meyar kimi götürüb özlərini inkişaf elətdirməli idilər. Və artıq 7 ildir ki, asan xidmət mərkəzləri və asan könüllü hərəkatı fəaliyyətdədir və bu 7 il ərzində bizim başlıca xəttimiz gənclərə bilik və bacarıqların əldə olunması olmuşdur. Yəni, bilirsiniz ki, müasir zamanədə təhsil, təkcə, nəzəri biliklərin əldə olunması deyil və bir çox beynəlxalq təşkilatlar, hansılar ki, təhsil sahəsinə məşğuldular. Bunlar öz tövsiyələrində və qəbul etdiyi sənədlərdə təhsilin məhz bacarıqların əldə olunması istiqamətində inkişaf olunmasını tövsiyə edirlər. Və asan modeli də bu baxımdan çox uğurlu bir modeldir ki, burada nəzəri biliklərlə yanaşı, yəni təhsil ocaqlarında istər ali, istər orta ixtisas, bəzi hallarda orta təhsil müəssisələrində əldə olunan nəzəri biliklər asan xidmət mərkəzlərində onlar artıq bir bacarıqlara çevirir. Onlar burada bacarıqlar əldə edirlər. Öz nəzəri biliklərini burada tətbiq edərək onları artıq praktikada tətbiq edirlər. Ona görə asan könüllü hərəkatı məhz o modeldir ki, burada müxtəlif kateqoriyadan olan gənclər bir arada bu həyata keçirilən ölkə başçısı tərəfindən həyata keçirilən uğurlu gənclər siyasətinin bir təsirini görürlər öz timsallarında. Cəngi, mən bacarıq məsələsinə toxundunuz. Ümumiyyətlə, biz istənilən
nüfuzlu beynəlxalq təşkilatların hesabatlarına baxdıqda orada gələcəyə yönəlmiş gələcək strategiyası müəyyənləşdirilərkən elə siz qeyd etdiyiniz bu məsələ, yəni növbəti bir 10 illikdə, növbəti 20 illik, yəni futuristik baxışlarda bacarıqların müstəsna əhəmiyyət kəsb edəcəyi və qlobal əmək bazarında məsələ rəqabət qabiliyyətini məhz bu faktoru, bu indikatora söykəndiyini şərh edir. Biz bugünkü gəncliyimizin elə qlobal əmək bazarı rəqabət qabiliyyətliyi nöqteyi nəzərindən bizim gənclərimiz digər ölkələrin, aparıcı ölkələrin gəncləri ilə müqayisədə həm qlobal əmək bazarındakı yerlərə iddiada rəqabət qabiliyyətlilərmi, yoxsa necə qiymətləndirirsiniz? Düşünürəm ki, rəqabətə davamlıdırlar və bunun üçün kifayət qədər nümunələr var. Məsələn üçün bizim ilk məzunlarımızdan olan könüllərimiz bugün Almaniya universitetlərində, Avropanın bir çox universitetlərində təhsil alırlar, hətta orada müəllim kimi çalışırlar, elmi tədqiqatlar aparırlar. Yəni bunun hamısı onun nümunəsidir ki, burada yaradılan münbit bir şərait bu gənclərin inkişafına təkan verdi, onlara bir motivasiya verdi, onlar müəyyən bir bacarıqlar əldə elədilər və bu bacarıqlar əsasında bugün onlar Avropanın aparıcı universitetlərində təhsillərində davam etdirirlər, orada artıq əmək fəaliyyəti ilə məşğuldurlar, bir qismi geri dönür, burada öz əldə etdikləri, orada etdikləri bilikləri, elmi, buradakı gənclərinə paylaşır. Yəni, davamlı olaraq bir təhsil prosesi gedir ki, amma ki, bu başlıca xətt təbii ki, burada milli dəyərlərin üzərində qurulan bir prosesdir ki, bu da Asan Könüllü Hərəkatın başlıca xəttidir ki, burada biz bacarıqların əldə olunması ilə yanaşı, eyni zamanda bu bacarıqların ümumilikdə bütün prosesin bizim milli mənəvi dəyərlərin üzərində qurulduğunu biz müşahidə edirik və buna misal olaraq bir çox bizim layihələrimiz var ki, gənclər böyük bir həvəslə qatılırlar bu layihələrə. Misal olaraq bizim 2019-cu ildə 3 dəfə başdan hərbiyə bir layihəmiz var, hərbi vətənpərvərlik düşərgəsidir. Bir nümunəni deyim ki, bu layihə biz elan etdikdə təxminən 2 saatin ərzində 1000-dən artıq müraciət daxil olmuşdur. Yəni, bu onu göstərir ki, bugünkü gənclik ölkəmizdə həyata keçirilən gənclər siyasətinin və devlətin, cənab prezidentin gənclər görmək istədiyi gənclərə atdığı addımları gənclər çox böyük bir rəğbətlə qarşılayırlar və bu cür layihələrə böyük bir maraq var və böyük həvəslə bu layihələrdə iştirak edirlər. Bu hərbiyyə proqramı hələ bitmir, səhv etmirəmsə və Hər il keçirilir. Hər il keçirilir, növbəti mərhələrdə də. Bəli, növbəti mərhələrdə təbii ki. Biz bir verilişlərimizin bir neçəsini həsr etmişdik və elə qeyd etdiyiniz o gənclərdəki vətənpərvərlik ruhunun məsələ bu layihələrdə özünü necə göstərdiyində şahid olmuşum. Əsəngir müəllimin sözünə qüvvət. 1 fevral Cənab Prezidentin gənclərlə görüşündəki çıxışında ən prioritet məsələlərdən biri də könüllülük idi və o digər dövlət qurumlarına da tövsiyə edirdi. Asan modelindəki kimi könüllülərlə əməkdaşlıq eləsinlər, könüllüləri öz işlərinə cəlb eləsinlər. Biz də bu formatdan çıxış eləyərək son 2 ay ərzində həmkar könüllülər proqramı deyə bir proqram formalaşdırmışıq və bu proqram hər ay 41 nəfər məzun verir. Biz çalışırıq ki, komitənin işində yaxından iştirak eləsinlər, universitetin ümumi işlərində yaxından iştirak eləsinlər bu könüllülər. Həmçinin digər həmkarlar təşkilatlarının işinə də bu könüllülər dəstək olsunlar və siz bilirsiniz ki, bizim təşkilatların tələbələr həmçinin yarım gün işlə təmin oluna bilirlər, orada işləyə bilirlər və bu könüllülər arasından seçilən gənc liderlər bizdə işlə təmin olunlar və bu prosesdə yaxından iştirak edirlər. Bizim ümumiyyətlə hər bir sahədə çalışan istər ictimai təşkilatların, istər partiya təşkilatlarının məqsədi bir olmalıdır ki, biz gənclərə bu və ya digər formada işlə təmin olunmasına keçid verək, məşğulluq problemlərini həll eləyək. Təsadüfi deyək ki, biz artıq bu ay elan eləyəcəyimiz tam layihəsi, tələbələrin aktiv məşğulluğu layihəsi üzərində çalışırıq. Layihənin məqsədi ondan ibarətdir ki, bizim partnerlik qurduğumuz şirkətlərdən aldığımız yarım iş günü vakansiyalarını universitetimizdə o vakansiyaya cavab verən tələbələrlə birləşdirib və onlara tələbə həyatından ayrılmadan, belə deyək, tələbə gününün yarısını bu işlərdə çalışaraq
sosial rifah halını yüksəltməyinə çalışırıq. Təşəkkür. Aydın müəllim, gənclərin ümumiyyətlə vətənpərvər ruhda böyüdülməsinin həm də siyasi mənası var. Bu strateji bir xətti. Ona görə ki, ölkəmiz əvvəla müharibə şəraitindədir. Vətənpərvərlikdir də bu təkcə hansısa bir layihələrdə iştirak nəzərdə tutulmur. Bu həm də Azərbaycan həqiqətlərinin təkcə ölkə platformasında deyil, beynəlxalq platformada uğurla yayılmasından söhbət gedir. Yəni burada da gənclərin dil bacarıqları lazımdır. Tarixi bilikləri, mükəmməl tarixi bilikləri lazımdır. Çünki digər tərəfdə də, digər belə deyək, virtual cəbhədə də əsassız faktlar olsa belə yenə də öz fikirlərini əsaslandırmağa cəhdlər var və daha çox orada kütlənin səsi daha çox eşidilir, nəinki həqiqətin səsi. Bir halda ki biz müasirlikdən danışırıq, müasir gənclikdən danışırıq. Müasir gənclik Azərbaycan həqiqətlərinin çatdıra biləcəyi bu müasir alətlərdən nə dərəcədə istifadə edə bilər və bu səviyyəsini qaldırmaq şansı işlər görülməlidir. Gənclərin vətənpərvərliyi məsələsi ancaq bir dövrün, ancaq bir nəsillə məhdudlaşan məsələ deyil. Bu daim olmalıdır. Gəncin vətənpərvər olması dövlətin güclü olması deməkdir, gələcəyinin təmin olması deməkdir. Və vətənpərvərlik ancaq bir sahədə öyrədilməli və yaxud da təbliğ edilməlidir. Bu gənci hər tərəflə həyat etməlidir. Bu, ailədə vətənpərvərlik evolviyası olmalıdır. Oxuduğu təhsil məsələsində, işlədiyi yerlərdə, bu telekanallardan, radiolardan vətənpərvərlik mövzularının materialları işitməlidir. Bu, dövlətin ziyalılara, vətən üçün çalışanlara, ümumiyyətlə, dəyərli insanlara verdiyi qiymətdə görməlidir. Ümumiyyətlə götürdükdə bu kompleks bir məsələdir. Və mən deyirəm ki, Azərbaycanda bu sistem qurulabilir. Ulundar Heydərəy tərəfindən qurulub. İndiki prezident Cənab İlham Əliyev tərəfindən bu qurulub. Cənab prezidentimizin gənclər qarşısında çıxışını dinlədiniz. O, cəmiyyətin müxtəlif təbəqələri ilə görüşür. O, regionlara tez-tez səfər edir. Hətta son çıxışlarının birində mən deyir, daim mən mətbuatı izləyirəm və hansısa bir qüsurun, nöqsanın olduğunu mətbuatdan görür və onun aradan qaldırılması üçün tapşırıqlar verirəm. Və gənclərimiz birinci, ilk növbədə savadlı olmalıdırlar. Cənab prezidentimiz prioritet məsələ kimi çıxışında onu qoydu. Bunlar təhsilli olmalıdır. Bunlar savadlı olmalıdırlar. Bunlar dünya ilə, dünyanın dili ilə danışmağı bacarmalıdırlar. Bir neçə dilə malik olmalıdırlar. Öz ixtisaslarını yüksək səviyyədə bilməlidirlər. Onlar tarixlərini gözəl bilməlidirlər. Dəyərlərimizi gözəl bilməlidirlər. Eyni zamanda müasir dövrün inkişaf tendensiyalarını yaxşı bilməlidirlər. Yəni, bu məsələdə də Azərbaycan dövləti nümunə göstərir. Məsələn, Avroviziya yarışmasında Azərbaycanın qalib çıxması. Bu sadəcə bir tarix deyil. Bu sadəcə mahnımızın bir dəfə qalib olması deyil. Bu, Azərbaycanın tanıdılmasıdır. Azərbaycan gəncliyi bu barədə bilməlidir. Birinci Avropa yarışları burada keçib. Dördüncü İslam həmrəyli oyunları burada keçirilir. Amerika və Rusiyanın baş qərargah rəisləri 3 dəfə Bakıda keçib. Dünyanın 204 dövləti var, 196-sı BMT-nin üzvüdür. 203 ölkənin hər bir istəyərdir ki, bu görüş onlar da keçirilsin. Amma bununla belə o məhz Azərbaycanın nüfuzu qazanıb. Nə ilə qazanıb nüfuzunu? Apardığı siyasəti ilə, vətənpərvər vətəndaşları ilə, eyni zamanda vətənə bağlılığı ilə, özünün həyatı, fəaliyyəti ilə bugün hörmət qazandıran gənclərimizlə. Gənclərimizlə fəxrləmək olar. Gənclərimiz universitetdə yaxşı oxuyurlar. Gənclərimiz könüllü hərəkətində yaxşı iştirak edirlər. Gənclərimiz sosial şəbəkədə, xarici həmyaşlılarla söhbətlərdə Azərbaycan həqiqətlərini çox güclü müdafiə edə bilirlər. Mən hesab edirəm ki, bu məsələ daima diqqətdədir. Gənclərimiz bu prosesin içindədir və gənclərimiz onlardan sonra gələn gəncliyə də bu ruhu tərbiyə etməyi, çatdırmağı özləri üçün əsas məqsədlərdən biri hesab etməlidir. Təşəkkürüm, qeyd etdiyiniz. Qeyd etdiyiniz məsələlərlə bağlı, yəni həlli gözlənilən məsələlərlə bağlı dövlət başçısı dəfələrlə öz çıxışlarında bu məqamlara toxunur və icra başçılarının qəbulu zamanında dövlət başçısı ələxsus regionlarda həm də gənclərlə işin necə qurulmalı olması ilə bağlı öz fikirlərini səsləndirir. Təklif edirəm. Və eyni zamanda təyin edilən yeni icra hakimiyyət başçıları da gənclərdir. 37-38 yaşları var. Bəli, və təklif edirəm həmin hissədən bir parçaya nəzər sala, daha sonra söhbətimizi davam etdirək. Rayonların quruculuq, abadlıq işlərinə diqqət yetirilməlidir. Mövcud olan obyektlərin işlək vəziyyətə salınması da çox önəmlidir. Mənə verilən məlumatlara görə indi bir neçə rayonda mənim iştirakimlə açılmış gənclər mərkəzi
indi bağlıdır. Qapıya qıfıl vurulub və sadəcə olaraq görüntü naminə fəaliyyət göstərir. Dözülməzdir, buna vəsait xərclənib. Gənclər mərkəzlərində gənclər öz asudə vaxtlarını keçirməlidirlər. Orada maraqlı tədbirlər keçirilməlidir, intellektual oyunlar, vətənpərvərliklə bağlı olan tədbirlər keçirilməlidir. Bir çox hallarda bu mərkəzlər tikilir, istifadə olunmur. Heydər Əliyev mərkəzləri, demək olar ki, hər bir rayon mərkəzi də vardır. Nədir bunun məqsədi bu mərkəzlərin? Odur ki, o mərkəzlərə vətəndaşlar gəlib öz asudə vaxtlarını keçirsinlər. O mərkəzlərdə dərnəklər fəaliyyət göstərməlidir. O mərkəzlərdə sərgilər keçirilməlidir. Bu mərkəzlər rayonun mədəni həyatının ayrılmaz hissəsi olmalıdır. Ancaq mənə verilən məlumata görə bəzi hallarda açılışdan sonra yenə də qıfıl bağlanır və faktiki olaraq bu mərkəzlər işləmir. Siz bu məsələ ilə çox ciddi məşğul olun. Sənur müəllim, dövlət infrastrukturu yaradır, siyasi xətti müəyyənləşdirir, lakin bunun reallaşdırılmasında, implementasiyasında bəzi hallarda boşluqlar görünməkdədir. Çıxış yolu nədən ibarətdir və hansı layihələrlə bu sosial aktivliyi daha da artırmaq mümkün, məhz qeyd olunan məsələ? Təbii ki, cənab prezident çox haqlı olaraq öz iradını bildirdi. Çünki düşünün ki, 10 il, 15 il, 20 il bundan qabaq Azərbaycanın hər hansı bir regionunda gedib 200 nəfəri, 150 nəfəri bir yer yığıb tədbir keçirmə imkanlarımız yox idi. Aydın müəllim də bizim regiondan seçilmiş millət vəkildir, hər halda bu işləri daha yaxşı bilir. Bu günləri Azərbaycanın elə bir rayonu yoxdur ki, kiçik həcmli rayonu olsun, əhalisinin sayına görə, ərazisinə görə. Orada tədbir keçirmək üçün Heydər Əliyev mərkəzi, Gənclər mərkəzi və yaxud Olimpiya kompleksləri kimin infrastruktur layihələri həyata keçirilməmiş olsun. Hətta bəzi bizim elə bir kiçik rayonlar olsun, Lerik, olsun Yarılımlı kimi rayonlar, mən hələ ən kiçik, Qobustan kimi rayonlarda, eyni anda cənab prezidentin regionların sosial-iqtisadi inkişafı dövlət proqramı xətti ilə, digər proqramlarla həyata keçirmiş olduğu infrastruktur layihələrin çərçivəsində 3-4 yerdə 100-200-300 nəfəri tədbirlər keçirmək bizim şəraitimiz yaranmışdır. Amma bəzən bu bizlərdən ki, bu qədər ki, hər şey ki, cənab prezident edir, bəzən ola bilir ki, məmur səviyyəsində, qeyri-hökumət təşkilatları səviyyəsində biz bu işə kifayət qədər diqqət ayırırıq. Yəni, bu məsələlər həqiqətən reallıqdır. Mən düşünürəm ki, artıq bizim regionlarımızdakı təşkilatlarımızda, regionlarda fəaliyyət göstərən qeyri-hökumət təşkilatları da bunlardan bir nəticə çıxarmalıdır və işləyən gənclər mərkəzləri varsa, onların təcrübələri götürülməlidir. Orada gəncləri ora cəlb edərək rəsim dərnəkləri, musiqi dərnəkləri və yaxud da idman orada oyunlarının keçirməsi üçün, dil kurslarının təşkili üçün şəraitlər yaradılmalı və gəncləri ora cəlb etməlidirlər və bunun üçün də bütün bürokratik əngəllər artıq bu tapşırıqdan sonra da aradan qaldırılıbdır. Bir dənə qalır gənclərin təşəbbüskarı olmağı. Mən elə bu efirdən də üzümü tutub region gənclərimizə, bizim partiyanın üzvü olan, olmayan digər gənclərimizə də deyirəm ki, bu qədər arxa dayaq var, bu qədər bizim gəncliyimizə cənab prezident, birinci vitse prezidentimizin dəstəyi varsa, biz niyə bu təşəbbüslərdən yaxşı mənada rayonun, regionun, qəsəbənin ictimai siyasi həyatını fəallaşdırmaq üçün aktiv iştirak etmək. Mən düşünürəm ki, onlar öz layihələri ilə, öz təşəbbüsləri ilə getməlidirlər gənclər mərkəzlərinə, Heydər Əliyev mərkəzlərinin rəhbərlərinin, rayon icra hakimiyyətlərinə, gənclər idman idarəsinə, Yeni Azərbaycan Partiyası təşkilatına gedib öz müraciətlərini bildirməlidirlər, təşəbbüslərini, layihələrini göstərməlidirlər. Bəziləri onların gənclər fondundan da qrant udanlar var. O formatda onlara bütün qapılar düşünürəm açılar və fəallıq başlayar, nəticə itibarı ilə də yenə bu qurulmuş Azərbaycan gənci üçün, Azərbaycan cəmiyyəti üçün, bax bu infrastrukturdan, cənab prezident, bunlar hamısı maddi inkişafın, iqtisadi inkişafın bir məntiqi nəticəsidir, insanlara çatan bir hissəsidir, gənclərimizə çatan hissəsidir. Düşünürük ki, indən belə bu sahədə ciddi irəliləyiş olar, biz də öz Yeni Azərbaycan Partiyası Gənclər Birliyi olaraq bu sahəyə artıq başlamışıq diqqəti artırmağa, xüsusilə region gənclərimizlə, sosial şəbəkələr vasitəsilə təşəbbüslərini dəstəkləmək və onların orada keçirəcəkləri tədbirlərdə buradan gedib iştirak etmək, millət vəkillərinin oradakı tədbirlərində iştirakını stimullaşdırmaqla bağlı bu cür məsələlərin üzərində işləyirik və düşünürük ki, qısa vaxt ərzində də biz cənab prezidentin bu haqlı iradının deməli
ortadan götürülməsi üçün istər rayon səviyyəsində, istər burada gənclər səviyyəsində mütləq və mütləq əl-ələ verib birgə çalışmalıyıq. Bundan sonra nəticə əldə olunacaq. Maraqlı məqama toxundunuz. Təşəbbüslərin həm də yerlərdən gəlməsi, yəni gənclərin bəli, ən vacib şərtlərdən biri odur. Bəzi hallarda artıq qeyd edilirsə, yəni bu gənclər fondundan da qrantlı formasında ola bilər və digər formalarda da ola bilər. Ümumiyyətlə ölkədə regional inkişafın əsas konsepsiyasından biri regionlarda biznes təfəkkürünün daha da genişləndirilməsidir. Və gənclərin bu təşəbbüslərinin, yəni maddi bir maddi hissə tələb edən təşəbbüslərinin qarşılanmasında bəlkə həm də region yerli sahibkarların özəl sektorunda bir cəlb edilməsi prosesi ola bilər. Yəni bu əlaqələr necə qurulur? Çünki gəncə ideyası ola bilər, lakin bunun reallaşdırılmasında düzgün belə deyək, bir qədər fərqli ifadə eləsə, düzgün qapının döyülməsində, yəni düzgün açılmasında bəzən çətinlik çəkə bilər. Bəzən necə köməkli göstərilir? Bəzən bax düz deyirsiniz, bilirsiniz, bax bu günləri Azərbaycanda ölkə başçısı Azərbaycan dövlətini, Azərbaycan hökumətini elə bir formada formalaşdırmışdır ki, yetər ki gənclərdən bax sahibkarlıq olsun. Hı. Mədəniyyət incəsənətlə məşğul olmaq üçün olsun, təhsillə bağlı olsun, elmlə bağlı olsun, bütün təşəbbüsləri, qeyri-hökumət təşkilatlarına dəstəklə bağlı, bütün təşəbbüsləri dəstəkləyəcək maddi qurumlar yaradılmışdır. Məsəl üçün, Gənclər Fondu, xaricdə təhsillə bağlı, təhsil haqlarının ödənilməsilə bağlı, Təhsil İstər Azad Həmkarlar İttifaqı Respublika Komitəsi, bəzi sosial vəziyyəti aşağı olanların təhsil haqqısının ödənilməsilə bağlı. Heydər Əliyev Fondu bu işdə ən aparıcı qüvvəyə malikdir, bu fəaliyyəti həyata keçirir. Elm Fondu, Azərbaycanda gənc alimlər üçün, indi qanunda dəyişdi, 35-ə qədər yaşı olanlarla bağlı, deməli, Gənclər Fondunda da bunu qərar formasında elədik, gənc alimlər öz tədqiqatlarını həyata keçirmək üçün kifayət qədər vəsaitlər ayrılır. Qeyri-hökumət təşkilatlarına, Prezident yanında qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurası. Startup layihələri, burada texniki təhsil alanlar varsa mən onlara üzm tutub və ya bizə baxan auditoriya deyirəm. Həm onunla bağlı bilirsiniz, cənab Prezident yeni bir rabitə nəqliyyat yüksək texnologiyalar nazirliyinin tərkibində demək, agentlik formatı, fonddan, iki fondla texnoparkı birləşdirib agentlik yaratmışdı. Burada startup layihələri və yaxud həmin o İKT ilə məşğul olmaq istəyən insanlara, deməli, kreditlər, güzəşli kreditlərin verilməsinə qədər şərait yaradılmışdır. Gənc sahibkarlarla bağlı təlim mərkəzləri fəaliyyət göstərir, sahibkarlığa yardım fondu var. Bəzən biz bilirsinizmi, bəlkə ola bilsin ki, bu bizim ictimai sektorunda bəlkə də, orada da özümüzü də günahlandıraq ki, maarifləndirmə məsələlərində bəzən biz lazımı səviyyədə iş görə bilmirik, çatdıra bilmirik ki, gənclərin bəzilərinin çoxlu məlumatı yoxdur. Bax, bəzən o dediyiniz sahibkarlıqla bağlı gedib müraciət eləsə, hara müraciət eləməlidir, qeydiyyatda necə keçməlidir, hamısı elektronlaşıbdır. Azərbaycan artıq orta insan inkişafından yüksək insan inkişafına olan cəmiyyətə keçmişdir. Bunların da bilirsiniz ki, göstəriciləri hamısı vergiyə əlçatanlıq, təhsilə əlçatanlıq, sosial sahədə aparılan işlər, əhalinin savadlılıq səviyyəsi, infrastruktur layihələr, bütün göstəricilər bunlar hamısı dövlət tərəfindən qurulubdur. Amma bizlər bu yaradılmış şəraitdə mən düşünürəm ki, daha aktiv olmalıyıq. Xüsusilə də mən yenə qeyd edirəm, gənclərimiz təşəbbüs, ancaq və təşəbbüslə iştirak eləməlidir ki, yuxarıdan da, yəni rəhbərlik tərəfindən qurumlar da onların həmin o təşəbbüslərini dəstəkləsinlər. Biz demirik ki, onların hamısı reallaşacaq, amma içlərində yaxşıları varsa mütləq və mütləq dəstək görəcəklər. Ona görə Azərbaycan gəncliyi bu işdə daha fəal olmalıdır. Təşəkkür edirəm, Cagi mənim. Təşəbbüs ideyası deyəsən bəyənildi auditoriya bu qismində. Cani Məlif, sizin fikirləriniz bu layihələrlə bağlı? Layihələrlə bağlı mən qeyd edim ki, bizim gəncliyimiz kifayət qədər təşəbbüskardır. Seymur mənim çox düzgün vurguladı ki, biz bəzi hallarda maarifləndirmə işləri biraz zəifliyimiz var ki, gənclər, o təşəbbüs olan gənclər hara müraciət edəcəklərini bir o qədər də bilmirlər. Və yaxud da birini bilirlər, digərini bilmirlər ki, haradasa kifayət qədər belə deyək, seçimlər var. Yəni, bir neçəsini Seymur müəllim adını çəkdi, startaplarla bağlı. Bizim özümüzdə də Inalent inkubasiya mərkəzi fəaliyyət göstərir. Bizimlə yanaşı digər qurumlarda da, yəni ümumilikdə bilirsiniz ki, bütün inkişaf bu dəqiqə inovasiyaların üzərində qurulub və bütün o proses ona doğru gedir və o dəyər üzərindədir. Ona görə gənc bir yana müraciət etdikdə artıq orada
hər hansı bir səbəbdən, obyektiv və yaxud da subyektiv səbəbdən yox cavab aldıqda o artıq növbəti bir instansiyaya hara ki müraciət edə bilər, öz ideyasını reallaşdıra bilər. Və yaxud layihənin yazılışında səhv varsa onu düzəltmək, onu düzəldə bilər. Bu baxımdan bəli, burada kifayət qədər maarifləndirmə işinin aparılmasına ehtiyac var. Düzdür, biz öz çatımızda bu istiqamətdə müəyyən işlər görürük. Bəyək, çox düzgün cənab prezident yeni icra başçılarının təyinatında Heydər Əliyev mərkəzlərlə bağlı, istər gənclər mərkəzlərlə bağlı iradlarını bildirdi və qeyd edim ki, biz artıq 2 ildir ki, paytaxtın kənarında olan bütün asan xidmət mərkəzlərinin yerləşdiyi şəhərlərdə biz çox sıx şəkildə Heydər Əliyev mərkəzlərlə əməkdaşlıq eləyirik və bir çox layihələri məhz Heydər Əliyev mərkəzlərində reallaşdırırıq müştərək olaraq və bu yaxşı bir nəticə verir. Ona görə ki, gənclər artıq cənab prezidentin də vurğuladığı kimi bu mərkəzləri sadəcə olaraq bir qıfıllı bir məkan olaraq görmür. Bunu artıq bir işlək, qaynar bir məntəqəyə çevrildiyi, qaynar bir mühitin olduğunu görür. Və heç kim üçün sirr deyil ki, gənclik bu o qaynar mühiti xoşlayır. Özünü realizə eləməyi xoşlayır. Təşəbbüsünün eşidilməsini istəyir. Və belə bir mühiti gördükdə, təbii ki, bir təşəbbüs əgər hər hansı bir səbəbdən uğurlu olmayıbsa, amma bu yeni bir təşəbbüslərə fürsət yaradır. Ona görə, təbii ki, bu istiqamətdə hələ çox görəcəyimiz işlər var və bəyək, vətənpərvərlik məsələsində də çox geniş biz toxunduq. Əslində, cənab prezidentin 1 fevral 2019-cu ildəki gənclərlə görüşündə əslində gəncliyin, həqiqətən vətənpərvər gəncin hansı xüsusiyyətlərə və hansı istiqamətdə hərəkət etməsini göstərdi. Yəni, vətənpərvərlik təkcə sərhəddə durub əlində silah tutmaq deyil. Vətənpərvərlik eyni zamanda biz hər zaman gənclərlə görüşdə deyirik. Əgər bir insan, bir vətəndaşımız, bir gəncimiz öz üzərində çalışırsa, bilikli, savadlı, olmağa və cəmiyyətə bir tövbə verməyə çalışırsa, bunun özü də vətənpərvərlikdir. Yəni, Aydın müəllim çox düzgün vurğuladı ki, bəzi hallarda gənclərimiz müxtəlif sosial şəbəkələrdə polemikaya girirlər qarşı tərəfinə və bunun üçün təbii ki, gəncimizin kifayət qədər bilikli, savadlı olması lazımdır. Ona görə vətənpərvərlik bizdə bir stereotip var ki, vətənpərvər təkcə bu hərbiyə ilə bağlıdır. Əslində belə deyil, vətənpərvər hər birimiz, bir insan özünü vətənpərvər hesab edirsə, o ilk növbədə bilikli, savadlı, dövlətinə, vətəninə sədaqətli bir vətəndaş olmalıdır. Ki, növbəti nəsillərdə bu dəyərlər üzərində formalaşdıra bilsin. Kiçicik bir məsələyə toxunum. Gənclər hara müraciət eləməlidir məsələsi ilə yanaşı, necə müraciət eləməlisi məsələsi ilə də ciddi problemlərimiz var. Onun da səbəbi onlar ibarətdir ki, biz onlara necə yazmalıdır layihəni, o necə təqdim eləməlidir, onun büdcəsi necə tərtib eləməlidir, donora necə cəlb eləməlidir. Bu məsələlərdə biz maarifləndirmə işini gücləndirməliyik. Bir birinci məsələ. İkinci məsələ Heydər Əliyev mərkəzləri ilə bağlı Gənclər Fondu bu yaxınlarda bütün ölkədə yerləşən Heydər Əliyev mərkəzlərinin içərisində karyera mərkəzləri qurmağa başlayıb. Bilirsiniz ki, Gənclər Fondu publik hüquqi şəxsdir artıq və onlar hər bir Heydər Əliyev mərkəzinin daha işlək, daha belə deyək, çevik bir mexanizm formalaşsın deyə içərisində karyera mərkəzləri qurmağa başlayıb və bu maddə çərçivəsində də mən düşünürəm ki, artıq bu mərkəzlər region gənclərinin həyatında aktiv rol oynayacaqlar. Təşəkkür edirəm və Aydın müəllim, sonda sizin də fikirləriniz alalım. Sosial aktivliyin artırılması üçün nə etməliyik? Mən elə gəlir ki, gənclərdən öyrənməliyik. İş bundadır ki, bugün sosial aktivlik gənclərdə o birisi nəsillərdən, yaş qruplarından qat-qat çoxdur. Düzdür, bəzən bu sosial aktivlik daha çox hansısa filmlərin baxılmasına, yazışmaya əsr olunur. Amma mən istəyərdim ki, onlar oradan bilik götürülməsinə, informasiya olunmasına, polemika mədəniyyətinə yiyərlənməsinə, Azərbaycanı təmsil etməsinə daha çox diqqət edir. Amma bu bir zaman məsələsidir, bu da alınacaq. Bugün gəncliyimizlə fəxr etmək olar, bugünkü gəncliyimiz Azərbaycanın gələcək qurucularıdır, rəhbərləridir və hesab edirəm ki, indiki gənclik indi də gələcəkdə də Azərbaycanı həmişə layiqincə təmsil edəcəkdir. Təşəkkür edirəm və auditoriyada ümumi bəhs olunan məsələlərlə bağlı fikirləri demək istəyən var. Buyurun. Əvvəl canımızı salamlayıram. Mən Şədlinskaya Fidan, Bakı Dövlət Universiteti Sosial Elmlər və Psixologiya Fakültəsi, Fəlsəfə İxtisası üzrə 2-ci kurs tələbəsiyəm.
Əvvəlcə bunu demək istəyirəm ki, mən bir Azərbaycan gənci olaraq çox şadam və çox sevinirəm ki, Ulu Öndərimizin adını daşıyan bir müsabiqənin qalibi olmuşam. Təqaüdə gəldikdə isə bizə təmin edilən bu təqaüdə görə çox minnətdaram. Başda Cənab Prezident, daha sonra Təhsil Nazirliyi və Yeni Azərbaycan Partiyası olmaqla. Mən bu təqaüd verildikdən sonra müxtəlif dil kurslarına gedərək özümü daha da inkişaf etdirdim. Və təkcə yəni ingilis, rus dilləri yox, həm də Koreya dilini üzrə də daha çox təhsilimi davam etdirmək istəyirəm ki, gələcəkdə xalqıma, millətimə daha faydalı bir gənc olum, bir insan olum. Koreya dili kursu səhv etməsi Bakı Dövlət Universitetinin tərkibində də fəaliyyət göstərir. Bəli, orada da var, bəli. Uğurlar arzulayıram, təşəkkür edirəm. Digər söz demək istəyirəm. Əvvəla, hər kəsi salamlayıram. Mən Nigar Hüseynzadə, Azərbaycan Dövlət İqtisad Universitetində Maliyyə Mühasibat Fakültəsində birinci kursu təhsili alıram. Belə ki, Heydər Əliyevin 94-cü il dönümünə həsr olunmuş ən yaxşı təqdimat müsabiqəsində birinci yerə layiq görülmüşəm və ümumili liderimiz Heydər Əliyevin adını keçdiyi bütün müsabiqələrdə, tədbirlərdə iştirak eləməyi bir Azərbaycan gənci kimi, bir vətəndaş kimi özümə borc bilirəm və çox sevinirəm ki, Heydər Əliyevin adı keçdiyi bu müsabiqədə respublika üzrə birinci yerə çıxdım. Və vətənpərvər bir gənc olaraq dövlətimizin gələcəyi üçün əlimizdən gələni etməliyik, özümüzü inkişaf elətdirməliyik, təhsilimizi davam etdirərək dövlətimiz üçün layiqli bir vətəndaş olmalıyıq və biz də hər bir gənc olaraq bu yolda irəliyirik və inanıram ki, hər birimiz dövlətimiz üçün layiqli vətəndaş olacaq. Təşəkkür edirəm. Adicə belə təşəkkürünü bildirəm və yəqin ki, bu hal-hazırda bizi izləyən növbəti ilin abituriyentləri üçün və yaxud yuxarı sinif şagirdləri üçün də bir istiqamət olacaq və artıq onlar da məlumatlıdırlar ki, daha geniş ictimaiyyət məlumatlıdır ki, bu müsabiqələrdə iştirak edib qalib olmaqla həm də təqaüd almaq mümkündür. Təşəkkür edirəm qonaqlara da vaxtla bu studiyamıza gəldiniz. Hörmətli tamaşaçılar, bizə ayrılan vaxt yekunlaşdı. Unutmayın ki, əsas məsələlər bizimlə müzakirə olunur. Görüşərik.